Oktyabrın 27-sində Bərdənin Qara Yusifli kəndinin 28-sində isə şəhər mərkəzindən raketlərlə atəşə tutulması 25 mülki şəxsin ölümü ilə nəticələndi. Dünyasını dəyişənlərin bəziləri bugün son mənzilə yola salınıb. Gəldim belə maşın qapısına 50 manatdım. Bunu gördüm burada nə saçıldı. Belə baxıram cəmaatı vurur, tulluyor. Maşınlar yanır. Durduğumuz yerdə səs gəldi. Ani moment. Hərə bir yana dağılışdıq. Bax maşında belə ziyanlıq dəydi. Şükür. Xeyr, özümüz xəsarət almadıq. Maşına ziyanlıq dəydi. Biz burdan keçirdik. Birdən elə partlayış səsi eşidildi. Sonra baxdıq ki, biz şoka düşdük. Sonra baxdıq ki, ölən, yaralananlar var. Ermənistan bizə çoxdan məlum olan terrorçu xislətini Bərdə hadisələri ilə bir daha göstərmiş oldu. Çox təəssüf ki, bu cinayətləri sadəcə biz gördük. Dünya ölkələri isə yenə də səssiz qalmaqla kifayətləndi. Düşmən qüvvələri Bərdənin Qara Yusifli kəndinə raket atmasından saatlar sonra şəhərin mərkəzində terror aktı törətdi. Gözü dönən düşmən uşaq, qadın, qoca, cavan demədən kütləvi insan ölümünə səbəb oldu. Bugün Bərdə terrorunun qurbanlarından 21 nəfər son mənzilə yola salındı. Onlar arasında əsgər Allahverdiyev də var idi. Yaxınları ürək ağrısı ilə 37 yaşlı əsgəri torpağa tapşırdılar. Heç kim Bərdə cəmaatı qoyub qaçmır. Öz şəhidlərimizdə dəfn edirik, öz yerimizdə, yurdumuzdayıq. Mənfur düşmənlər öz xislətindən əl çəkməyənə qədər o torpaqları bizim güclü ordumuz alacaq inşallah. Həqiqətən, hər bir müharibənin bir əxlaqı, qayda qanunu var. Gözü dönən düşmən bugünədək nə masada, nə də səngərdə bu əxlaqı qorudu, qayda qanunları tanıdı. Bərdə terroru ilə öz cinayətlərinə daha birini əlavə etdi. Tarixi qapqarı olan Ermənistan. Aynur Əliyeva, Habil Aslanoğlu, ARB Xəbər.